Hacı Zeynalabdin Tağıyev haqqında nə bilirsən? İşte öz əziyyətlə ev alıb, yəni belə. Sonra həmin yerdə neft tapıb və bu nəticəsində Azərbaycana çox böyük xeyirlər götürüb. İlk dəfə Azərbaycanda ilk qadınlar üçün məktəb açıb. Kolları suyuna çəkdirib. Sonra, yəni bildiyim bu qədər. O keçmişdə qaldı, büyündən danış. Cavan qızları məktəbə qoyub, oxutdurub öz vəsaiti hesabına. Dənə bilirəm ki, xeyriyyəçi olub. Məlumatım yoxdur, yox. Великий человек, очень помогал. Он построил много разных зданий, заводов, фабрик. Он любил свою родину, помогал ей, был с ней в самые трудные минуты. Onun haqqında yalnız müsbət fikirlər. Çünki Azərbaycanın inkişafında zaman-zaman çalışqan olub. Xalqımıza dəstək olan, hətta tək xalqımıza yox, mən eşitmişəm Pakistan xalqına belə vaxtı ikən Pakistanda böyük taun xəstəliyi olanda yayılanda Hacı Zeynalabdin Tağıyev xaricdə də Azərbaycan xalqının adını yüksək tutmuş, onlara yardım göstərmiş. Fabrik açmışdı, tekstil fabrik. Xeyirxahlıq eləyib Azərbaycan xalqına, çox köməkli eləyib, kəsiblərə köməklilər eləyib. Xalqın qədrini bilir, cəmatı o vaxtı, özünki vaxtında yəni insanlara kömək edir, yəni, əlb topuqda. Əhalinin savadlaşmasında, ondan sonra abadlıq işlərində Hacı Zeynalabdin Tağıyevin çoxlu köməkliyi olub. Allah onu rəhmət eləsin.